özümüzün və yaxınlarımızın həyatına dəyər verək və yol hərəkəti qaydalarına əməl edək. Tələskənlik məsafəni azaltdığı qədər ömrü də azalda bilər. Hər zaman yolunu rəvan istəyirsənsə qaydalara riayət et. Heç bir işə sərəkə sürücəyə görə həyatını itirməməlidir. Yolda diqqətsizlik yalnız xəyallara deyil, həyata da son qoya bilər. Sükan arxasında telefon açmaqla doğmalarınızın üzünə qapını bağlamayın. Səbir və intizam təhlükəsizliyin qarantıdır. Yol hərəkətinə diqqət həyatımıza verdiyimiz qiymətdir. Azərbaycan Respublikası Daxili İşlər Nazirliyinin Baş Dövlət Yol Polisi İdarəsi.